Nəhayət bir ildən artıqdır ki, qapadılan idman zalları operativ qərargahın müvafiq qərarına əsasən fəaliyyətini bərp edib. Bundan sonra zala girən hər bir şəxs maska taxmadan öz məşqlərini edə biləcəklər. Beynəlxalq Natural Bodybuilding Asosiasiyasının Azərbaycan nümayəndəliyinin rəhbəri və məşqçi Elnur Şıxəliyev reportu açıqlamasında bildirib ki, tədbirlər çərçivəsində zalda gigiyenik nizamnamə tərtib olunub. Nizamnaməyə əsasən zalda xüsusi dispenserlər quraşdırılıb. Onun sözlərinə görə bu dispenserlərin içərisindəki məhlullarla idmançılar tez-tez əllərini dezinfeksiya edirlər. Bundan əlavə zalda müxtəlif antiseptik kağızlardan da istifadə olunur. İdmançı hər hansı bir avadanlıq üzərində məşqlərini bitirdikdən sonra idman alətləri təmizlənir. Haysız hesabsız insanlar zala müraciət ediblər məşq üçün, amma sadəcə onlarda vaksin pasportları olmadığına üçün biz icazə verməmişik və tələb eləmişik ki, vaksin pasportu ilə zala müraciət eləsinlər və ondan əlavə belə deyək də, təkcə vaksin pasportu yox, biz sosial məsafəni əsasən qoruyuruq. Yəni, belə deyək, əvvəlki vaxtlarda eyni vaxtda zalda hətta bir 30 nəfər məşq eləyə bilirsə, biz onu artıq bugün yarıya indirmişik. Hələ bəlkə də yarıdan da azdır. Yəni, təxmin olaraq indiki vaxtda zalda bir 10-15 nəfər maksimum məşq eləyə bilir. Və bunu da etməkdə məqsədimiz odur ki, müvafiq qanunvericinin tələblərinə uyğun fəaliyyət göstərək. Elnur Şıxəliyev onu da bildirdi ki, zalların fəaliyyətinin bərpa olunmasından sonra vətəndaşlar tərəfindən müraciətlərin sayında artımlar müşahidə olunub.